Məzidov Razi Feyruzoğlu, axtarıram atam Məzidov Feyruz Bəşoğlu. Atam cavan vaxtlarından, yəni Rusiyada olub, Rusiyada işləyib, zərgər olub, alverlə məşğul olub bir sözlə. 2002-ci ildə oktyabrın 15-də atam qazanc məqsədilə Rusiyanın Abakan şəhərinə getmişdir. 2002-ci il dekabrın 11-də isə mən dünyaya gəlmişəm. Və doğulduğum gündən indiyə qədər atamın üzünü görməmişəm. Atam sonuncu dəfə anamla danışanda, oktyabrın 31-də dedi ki, mən yaxşı pulla, yaxşı qazancla Azərbaycana gələcəyəm, yaxşı pul qazanmışam və bundan sonra bütün hadisələr baş verdi. Noyabrın 1-də, 2-sində atam Məzidov Feyruzdan xəbər gəldi ki, o itkin düşüb. Ondan sonra anam nə qədər zəng etdisə Məzidov Feyruzun nömrəsinə, atamın nömrəsinə zəng satmadı. Yəni zəng gedirdi, ancaq ki telefonu götürən olmurdu. Atamın orada bir şəriki var idi, ondan bir yerdə işləyərdilər, Qafarov Vazih. Yəni, Qafarov Vazihdən getdik, soruşduk ki, atamız sanı, hələ ilk xəbəri o bizə çatdırdı, əmin vasitəsilə, Məzidov Şirzad vasitəsilə. Əmmə dedi ki, qardaşın Məzidov Feyruz itkin düşüb, aşağı sinifdə oxuduğum vaxtlardan mənə atamdan suallar verirdilər, atan kimdir, atan hardadır. Amma mən bunu cavablandıra bilmirdim, belə deyim, mən o sualların hamısından qaçırdım. Qorxduğum üçün qaçmırdım, amma ki, o mənim üçün çox həssas bir məsələ idi, onu mən cavablandırmaq istəmirdim. Mən böyüdüm, nə əziyyətlərlə böyüdüm, anam məni boya başa çatdırdı, hal-hazırda 20 yaşım var, Nasan Müəllimlər İnstitutu, təhsillə sosial psixoloji xidmət ixtisasında oxuyuram. Bazılarım ailə həyatı qurdu, 2 bacım var, Allah xoşbəxt eləsin, indi öz ailəsi, uşağı var. Atam onların toyunda, onların yanında olmadı. Əlbəttə ki, mən bilirəm ki, o bazılarım üçün də çox çətindir. Bazılarım üçün atasızlıq hiss eləyirdim. Bunu mənə deməsələr belə, mən onu bilirdim, hiss eləyirdim. Əgər atam sağdırsa, əgər məni eşidirsə, atama demək istəyirəm ki, ata qayıt. Heç olmasa bu gün yanımızda ol. Bir övladın hər zaman və hər zaman atasına ehtiyacı var. Ata övladın arxasıdır, dayağıdır. Səndən xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm ki, qayıt. Anam tək tənha qaldı. Sən gedəndən sonra uzun illər. Çoxlu əziyyətlərə, əzab-əziyyətə qatlaşdı. Heç olmasa gəl, bəlkə o əziyyəti unudar, o əziyyəti yaddan çıxardar. Bəlkə sən gələndən sonra o xoşbəxt günlər başlayar, o xoşbəxt günlər gələr.